senin sevgili məhbubim mənim, vətənimdir, vətənimdir, vətənim. Hər anını vətən deyib yaşayanlar, bu torpaq üzərində qürurla yaşamağa haqq qazananlar, şəhidlik zirvəsinə ucalanlardır. Xəlilov Eldar Xəliloğlu 19 avqust 1976-cı ildə Qərbi Azərbaycanın Zəngibasar rayonunun Zəngilər kəndində dünyaya gəlib. O artıq uşaqlıqdan mənfur qonşumuzun xalqımıza qarşı yönətdiyi çirkin siyasətin şahidi idi. Ona görə də qəlbində yurt həsrəti ilə yanaşı qəzəb də məskən salmışdı. Bu səbəbdən də orta məktəbi bitirdikdən sonra tələsdiyi ilk yer milli ordu sıraları idi. Amma tale ilə gətirdi ki, o arzuladığı kimi erməni qəsbkarları ilə yox, dövlətimizə xəyanət edən qüvvələrlə mübarizə aparmalı oldu. 17 mart 1995-ci ildə dövlət çevrilişinə cəhdin qarşısının alınmasında Eldar da canla başla çalışırdı. Təəssüf ki, bu qarşı durma itkisiz ötüşmədi. Qarşı tərəfdən açılan atəş 19 yaşlı gəncin ömrünü yarıda qoydu. Paytaxtda şəhidin adına küçə var. Təhsil aldığı 252 saylı məktəbdə onun şərəfinə guşə yaradılıb, büstü qoyulub. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Xəlilov Eldar Xəliloğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb.